Hörmətli müəllimlər, valideynlər, hər kəsi salamlayıram, xoş gəlmisiniz. Bugün sizin bura yığışmağınızın başlıca məqsədi, yəqin ki, artıq eşitmişsiniz, bizim məktəbimizin coğrafiya müəllimi Arzu müəllimin layihəsi Respublika üzrə birinci yerə çıxıbdır və bu layihənin adı ibtidai siniflərdə təhsil alan şagirdlərin valideynləri ilə müasir təlim haqqında seminarların təşkil olunmasıdır. Və siz bilirsiniz ki, artıq 2019-cu ildən, yəni 10 ilə yaxındır ki, Respublikamızda kurikulum proqram islahatları həyata keçirilir. Biz də valideyn kimi, siz də ənənəvi üsulla dərs keçdiyimizə görə, orta məktəblərdə ənənəvi üsulla dərs keçdiyimizə görə bir qədər bu kurikulum üsulunu dərk etməkdə, anlamaqda çətinlik çəkirik. Və bu da şagirdlərimizdə, təlimdə bir tərəfli inkişafa səbəb olur. Və bu günlərim bu sahədə Arzu müəllim layihəsi birincilik qazanmışdır və Rövşən müəllim Azərbaycan Respublikası Təhsil Nazirliyindən, Bakı şəhərindən bugün bizim məktəbimizə sizlə görüşə gəldik. Gəl, Arzu müəllim. Qulaq asan, Arzu müəllim, Rövşən müəllim, siz də qulaq asan. Mən çox sevinirəm ki, siz gəl bizim məktəbimizdə, bizim valideynlərimizlə görüşüb. Bu təlim haqqında seminarınızı keçirsiniz və mən inanıram ki, bu seminarlardan sonra bizim də şagirdlərimizin təlimində, fəaliyyətində irəliləşdir, əmələ gələcəkdir. Çox sağ olun. Çox sağ olun, sağ olun. Mən də rəhmətlərim. Valideynlərimizi salamlayıram. Hər birinizə seminarınızda iştirak elədiyinizə təşəkkür edirəm. Məlumunuz olduğu kimi Azərbaycan Respublikası Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə birinci qrant müsabiqəsi qaliblərindən biri də mən 41 saylı tam orta məktəbi müəllimi Kərimov Arzu Eldaroğlu qalib oldum. Layihəmizin adı ilə artıq direktorumuz tanış elədik. İbtidai siniflərdə təhsil alan şagirdlərin valideynləri üçün müasir təhsil sistemi ilə bağlı maarifləndirici seminarların təşkil edir. Layihəmizin əsas məqsədi ondan ibarətdir ki, valideynlər üçün müasir təhsil sistemi haqqında seminarlar keçmək, onlara ümumi fən kurikulumu, müasir qiymətləndirmə və valideynlərin təhsildə rolu, ümumi təhsil haqqında maarifləndirici seminarlar təşkil etməkdən ibarətdir. Artıq bu gün, deməli, ayın tarixində 2-ci siniflərin valideynləri üçün, bu gün isə biz 3-cü siniflərin valideynləri üçün seminarlar təşkil etməyə planlaşdırılır. Növbəti günlərdə isə 4-cü siniflər üçün və 5-ci məktəbi hazır qruplarında təhsil şagirdlərin valideynləri üçün bu seminarları təşkil etməyi nəzərdə tutmuşuq. Layihəmizin ümumi icra müddəti 22 sentyabrdan başlamış, 22 dekabra qədər davam edəcək. Bu müddət ərzində bizim çap məhsullarımız, yəni buqletlər valideynlərə paylanması nəzərdə tutulub. Layihəmiz haqqında, müsiyyətləri haqqında, onun yaranışı və təhsildə tətbiqi haqqında valideynləri maarifləndirməkdədir. Direktorumuzun da dediyi kimi, biz hamımız sizlə bir yerdə ənənəvi təhsil aldığımız üçün kurikulum haqqında məlumatımız çox azdır. Müəllimlər üçün seminarlar təşkil olunsa da Təhsil Nazirliyi tərəfindən valideynlər hələlik ki, bu respublika səviyyəsində təşkil olmamışdır. Bizim də əsas məqsədimiz ondan ibarət oldu ki, yəni mən əsas olaraq bu layihəni işləyərkən əsas fikrim, qayəm ondan ibarət oldu ki, bəs nəyə görə bizim şagirdlərin valideynləri bu kurikulum proqramından qıraqda qalsınlar? Axı onlar elə şagirdlərlə birbaşa işləyən insanlardır. Yəni, müəllimin evə yola saldığı şagirdlər evdə valideynlərlə bu dərs tapışıqlarını işləməlidirlər. Ona görə mütləq həmin valideynlərin də bu kurikulum proqramında, müasir təhsil sistemi ilə bağlı məlumatları olmalıdır. Yoxdur, qiymətləndirmənin növləri meydana gəlir və qiymətləndirmənin başqa cür olması valideynlərdə çaşqınlıq yaradır. Yəni, müəllimlər adətən formativ gündəlik olaraq onlara rəqəmlə qiymət yox, sözlə yazırlar. Bu da valideynlər tərəfindən çaşqınlığa səbəb olurdu. Bax, bu kimi problemlər və digər problemlərin, yəni, həll olunması üçün bu seminarları təşkil etməyə qərara gəldik. Çox sağ olsun, Təhsil Nazirliyi də bu işdə bizə dəstək oldu. Sağ olun, Arzu müəllim. Hörmətli valideynlər, hər birinizi salamlayıram. Salamlayıram olsun. Və ən böyük təşəkkür həqiqətində Arzu müəllimə düşür ki, belə bir layihəni Gəncə şəhərinin məhz 41 saat məktəbi gətirir. Və burada artıq 3-cü gündür biz seminar iştirak edirik və bizə burada yaratdığı şəraitə görə Vüsalan müəllimə, məktəbin direktoruna, rəhbərliyinə də minnətdarıq ki,
bir şərait yaradırlar bizə və biz sizinlə görüşmə imkanımız olur. Və Arzu mənim layihə haqqında məlumat verdi, Hüsam müəllimə məlumat verdi. Bir daha demək istəyirəm ki, təhsildə inkişaf və innovasiyalar üzrə birinci qrant müsabiqəsi keçirildi Nazirlik tərəfindən və Arzu müəllim də həmin müsabiqənin qalibi oldu və onun ibtidai siniflərdə təhsil alan şagirdlərin valideynləri üçün müasir təhsil sistemi ilə bağlı maarifləndirici seminarların təşkili layihəsi qalib layihə kimi elan oldu və bugün biz həmin layihəni artıq 3-cü siniflərdə təhsil alan şagirdlərin valideynlərlə görüşürük. Göstərim. Mən sizdən soruşmaq istəyirəm ki, hörmətli valideynlər, ümumiyyətlə, müasir dövrün hansı xüsusiyyətləri, bax, mən dedim bir neçəsə, hansı xüsusiyyətləri bu təhsil sistemində bir dəyişikliyə səbəb oldu sizcə? Mən çalışacağım ki, biraz sizinlə həm də tək mən danışmayayım, biraz fikirləri beləmək istəyirəm ki, sizin üçün də maraqlı olsun. Yəni, sizinlə danışmaq, sizin fikirlərinizi dinləmək xoşdur mənim üçün. Ki, görüm, hansı çatışmamazlıqlar var, nə kimi sizi narahat edən məsələlər var. Biz çalışacaq ki, bunların hamısına aydınlıq gətirək. İndi gəlin bir yerdə düşünək ki, hansı xüsusiyyətlər, müasir dövrün hansı xüsusiyyətləri təhsil sistemində dəyişikliyə gətirib çıxartdı. Buna səbəb oldu sizcə. Nə ola bilər? Hamı iqtisadiyyatı, bazar iqtisadiyyatı keçir. Dünya təhsilinin sistemə inteqrasiyası, şəxsiyyət azadlığı. Aha. Deməli, baxın, biz hamımıza məlumdur ki, biz 70 ildən artıq Sovet İmperiyasının tərkibində olduq. Həmin sistemdə olduq və siz həmin sistemi, biliriz ki, həmin sistem necə idi? Ənənəvi sistem necə təhsil sistemi idi? Pasiv. Tamamilə razıyam. Pasiv təlim sistemi idi. Yəni, müəllim yönümlü idi, şagird yönümlü deyildi. İndi o məsələlərə biraz sonra qaydaşıq, gələcək. Deməli, bizə səbəb oldu nə? Müəllimə xanımın dediyi kimi. Ümumiyyətlə, ictimai münasibətlərin dəyişməsi. Yəni, biz kapitalizmə keçdik, bazı münasibətlər dəyişdi və bununla da insanların həyat tərzi də dəyişdi, düşüncə tərzi də, ünsiyyət forması da dəyişdi və bu, eyni zamanda təhsil sistemində də öz təsirini göstərdi. Və müasir təhsil sistemində ən başlıca məsələ müəllimlər tək bilik vermirlər, eyni zamanda bizim cəmiyyətin daim artan tələblərini ödəmək üçün eyni zamanda bir şəxsiyyət çox vacib məsələdir. Ki, insanın şəxsiyyət kimi formalaşması üçün ona nələr lazımdır? Birinci, nələri bilməlidir? Baxın, informasiyaları toplamaq və tətbiq etmək. İnformasiyanı asan özü müstəqil olaraq prosesi aparır, informasiya toplayır. Bugün əvvəllər ənənəvi təhsildə necə idi? Müəllim bilik mənbəyidir. Yəni, müəllim hər şeyi bilir, hər bir şey müəllimdən soruşurlar. Amma indi informasiya o qədər sürətlə yayılır ki, ola bilsin ki, axşam bizim şagirdimiz yeni bir informasiya oxuyub internetdən əldə edib, biz ondan məlumatsız olmuşuq. Və səhər gəlib dərsdə o informasiya deyəndə, o bizim üçün yeni olanda. Ona görə artıq müasir təhsil şagird yönümlüdür. Situasiyada öz problemlərini özləri həll etmək bacarığı olsun onlardan. Yəni, əvvəllər belədir ki, hər bir şey validin nəzarət edir, validin həll edirdi bizim üçün. Hər hansı bir problemə düşəndə, görürsünüz ki, məsələn, nə bilim, 30-40-50 yaşında yenə də validindən nəsə gözləyirdik ki, validin nəsə deyəcək, biz eləyəcək. Amma indi biz elə formalaşdırmalıyıq ki, siz elə formalaşdırmalısınız övladlarınızı ki, onlar hər hansı bir çətin situasiyada özləri qərar verə bilsinlər. Bu çox vacibdir. Bu şəxsiyyətin müasir dövrün şəxsiyyəti üçün vacib olan şərtlərdəndir. İnformasiya. Biz informasiya, kommunikasiya, yəni texnologiyalarından istifadə edirik, informasiya əslində yaşayırıq və informasiya bolluğudur hal-hazırda. Saniyələrlə yenə deyirəm, nə qədər informasiyalar yenilənir, dəyişir və biz çalışmalıyıq ki, bizə lazım olan dəyər formalaşdırmalıyıq. Mən hər dəfə deyirəm bunu, tutaq ki, şagird, əgər övladınıza siz öyrətdiniz ki, bu şokoladı yiyəndə bunun qabını zibil qabına tullamaq lazımdır, yerə yox. Yəni, bunu adi bir şeydir və yaxud gigiyenik qaydalar bir olmaz. Yəni, atmosferi belə deyək, hər hansı bir yaşadığın bir yeri çirkləndirmək olmaz da. Çünki burada sən yaşayırsan, məsələn, izah olmalıdır ona. Artıq o bir müddətdən sonra həmin övladınızda o bir vərdişə çevriləcək. Yəni, artıq o vərdiş edəcək ki, hə, ana mənə demişdi ki, bunu buraxma olmaz. Axbar onu zibir damlatır.
Getdikcə bu nə olacaq? Bu onda bir dəyərə çevriləcək. Artıq belə deyək də, o özünün şəxsi gigiyenik qaydaları olmaz. Siz buna izah eləməz ki, nəyə görə olmaz? Biz bu atmosferdə yaşayırıqsa, bu, biz oksigen qəbul edirsə, bu təmiz. Uşağın da mənə qarşı hörməti olur, istəyir, onun dərsini oxumağa çalışır. Baxın, tərbiyə də beləlidir. Siz övladınızı evdə döyərək, vuraraq, nə bilim, qorxudaraq örgətsəniz, tərbiyələndirsəniz. Sevdirmək lazımdır. Validin özünü, dərsi, müəllimi sevdirməlidir öz övladına. Qorxutmaq metod deyil. Yəni, bu bir müddətdən sonra nə qədər belə insanlar tanıyır ki, atalarını, validinlərini qocalar evinə atıblar, nə bilim, körən, sevdirək. Müəllim haqqında ümumiyyətlə uşağa mənfi bir şey demək olmaz. Ki, bu müəllim pisdir, o müəllim belədir, onun sözünə baxma. Yəni, uşağa ümumiyyətlə müəllim pisdir və yaxud o müəllim yaxşı deyil, bu sözləri, ifadələri çox xarşıram, işlətmir. Çünki o səbəblər o müəllim hörmət edəm. Sinifdə və eyni zamanda evdə siz məşğul olmaz ki, bu şəxsiyyət dinləyəcəksiniz. Onda da hansı keyfiyyətlər olmalıdır, bayaqdan deyirik o keyfiyyətlər. Bütün o keyfiyyətlər hamısında olmalıdır. Hərdən bir təhsilləri müəllim görmürdü. Yəni, müəllim gəlir, girdi sinifə, tədris prosesinin mərkəzində. Amma müasir təhsil şagird görmürdü. Yəni, tədris prosesinin mərkəzində şagird olur. Müəllim yalnız bələdçidir. Fasilitatordur. Yəni, müəllim dərsə qədər müəllim hazırlaşır. Neynir? Vəsaitlər hazırlayır, tapşırıq vərəqləri hazırlayır şagirdlər üçün. Resursları hazırlayır, hazır şəxsi ənənəvi təhsil. Fən yönümlü nədir? Yəni, bu fənni, örgəndi, proqramları bitirdi, başa vurdu, vs. Ondan da qutardı. Amma indi nəticə yönümlüdür. Yəni, onu bitirəndən sonra sən hansı nəticəni əldə elədin? Tutaq ki, sizin övladınız 3-cü sinifdə oxuyur. 3-cü sinifi bitirəndən nəticə yönümlü olur. Və həmin o örgəndiyi, o biliyi nə eləməlidir, təcrübədə tətbiq etməlidir. Sonra ənənəvi təhsil təklif yönümlüdür. Amma müasir təhsil tələb yönümlüdür. Yəni, nəyə tələbat varsa, hansı belə deyək, ixtisasa və yaxud cəmiyyətdə olan, nəyə tələbat varsa, o istiqamətdə biz yetişdiririk övladları, ona yönləndiririk. Şagirdlərimizin, bu razılarına isə özlar keçirilir. Məsələn, tarixdən tutaq ki, uşaqlara indi yuxarı sinif şagirdlərinə baxıram ki, tarixdən hansı mövzunu tutaq ki, tədris edirik, onlar deyirlər ki, biz ədəbiyyatda da bunu eşitmişdik. Nə bilim, filan fəndə də bu mövzunu eşitmişdik, bu şəxsiyyəti. Yəni, paralel olaraq gedir. Bu yeni proqram elə qurulub ki, bir-birindən əlaqəlidir. Ona qədər ki, uşaqda geniş təsəvvür yaransın ki, bu proses tək belə bir tərəfi gedmir də, hər tərəfi gedir. Tutaq ki, bir böyük bir ev görəndə, bağlı maşın görəndə, deyirin ki, bu həkim deyil, bu adam həkim deyil. Deyir, bu adam həkim olur, bu həkimdir. Yəni, onun beyninə yerilir ki, sən də həkim olsan, sənə də belə bağlı maşın olacaq, evin olacaq, falan olacaq. Sevdirir ona, amma məcbur etmək olmaz. Ola bilsin ki, gələcəkdə sizin övladınız həkimliyə meyil olmayacaq. Siz bir müddət bunu edəndən sonra görsəniz ki, artıq bu istəmir, onu məcbur etmir. Qəzrə Paşayeva da deyirdi, yəni şey, deyir, müsələn. Və bu yolda da biz valideynlər kömək eləməliyik. Uşağı məcburi keçməyə yönədən bir olmaz. Bəli, tamamilə razıyam. Sadəcə olaraq sevdirmək olar. Sadəcə olaraq istiqamət vermək olar, amma seçim azadlığı vermək lazımdır uşağa. Vaxtı çatanda, indi sizin övladlarınız hələ ki, balacadır. Vaxtı çatanda o ki, ixtisas seçimi eləyəcək. O zaman siz onlara sərbəstlik verməlisiniz ki, onlar özləri, öz gələcək həyatlarını seçsinlər ki, hansı peşəyində məşğul olacaq. Çünki insan sevdiyi işlə məşğul olmaq üçün ən uzun mərhələsi tədqiqatın aparmasıdır, ikinci. Motivasiya verəndən sonra bir sualla, həmin mövzu ilə bağlı bir sualla müraciət edir və həmin sualı başlayırlar problem situasiya boyunda. Həmin sualı başlayırlar qruplarda və yaxud ümumi olaraq və yaxud
kütlərlə işləyirlər. Bu formalar müxtəlifdir indi. Və həmin qruplarda və kütlərdə bunu ne edirlər? Tədqiqat aparıb araşdırırlar. Məsələn, tutaq ki, belə deyək, söhbət Mirzə Ələkbər Sabirdən gedirsə, Mirzə Ələkbər Sabir kim? Bir qrup onun fəaliyyəti, yaradıcılığına araşdırır. Biz ona test veririk. Və həmin testin nəticələrindən biz bilirik ki, həmin şagird, həmin o fəslin necə mələcək? Həmin o 4 dənə mövzu ki var o fəsildə, o 4 mövzundan 4-dündən də suallar qoyulur həmin sunmacılar. Və biz sonda yoxluyuruq ki, biz neçə faiz, hətta biz faiz çıxardırıq. Siz məlumətsiniz, qalın.